Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli aprel döyüşlərində yaralanan hərbiçimizlə bağlı paylaşım edib. Aprel döyüşlərində ağır yaralanmış hərbiçimiz Qoşqar Hacıyevin qardaşı İlqar Hacıyev xalqa müraciət edir. Qoşqar Hacıyev hazırda Papağan Hərbi Hospitalının nevrologiya şöbəsində ağır vəziyyətdədir. Onun başına Türkiyədə stent qoyulub və deyilib ki, 6 aydan sonra dəyişməlidir. Lakin ailənin maddi imkanı olmadığından aradan 1 il yarım keçib və bütün beyin irinləyib. İndi Qoşqar ölümlə üz-üzədir. İlqar Hacıyev yazır. Qardaşım indiki halı. Heç kim yaxın durmur qardaşıma. Xahiş edirəm, ay millətim, dövlət baxmır. Heç kimin başı çıxmır. Deyirlər qardaşıma heç nə olmayıb. Dərdini bilmirlər həkimlər. Ay gözəl millətim, xahiş edirəm qalxın ayağa, yatmayın. Bir ölkənin yararısına dövlət yaxın durmursa, deməli heç kimə yaxın durmayacaq. Ölmək ölməkdir, xırıldamaq nə deməkdir? Deyə məsəl var. Qoymayın qardaşım ölsün. Müraciət edirəm. Hər yerə yaxın durmur heç kim. Prezidentə məlumat vermirlər, nazirlər. Qardaşım bu vəziyyətdə qalıb. Heç kəs yaxın durmur. Ay gözəl millətim, xahiş edirəm, kömək edin. Deyə qardaşı belə bir status yazıb və əlavə olaraq telefon nömrəsini qoyub. 451-636-62-68.